İngilizcesinde birinde Cemal Mahmudov'un təqdim altında aktual verilişine bakırsanız, aktual verilişinin bugünkü konağı ekspert Vahid Məhərrəm oldu. Vahid Məhərrəm, hoş geldiniz. Teşekkür ederim, çok sağ olun. Vahid Məhərrəm, biz yeni konstitusiyaya edilecek değişikliklerde oradaki torpaq islahatları, torpaqlarla bağlı değişikliklerle bağlı söhbət edəcək. Görək orada neler nəzərdə tutulub, bir çox qaranlıq məqamlar var. Vahid Məhərrəm, o həmin o hissedeki torpaqların alınması ilə bağlı olan hissedə nelere dikkat etdirmek lazımdır əsasən? Buyurun. Deməli, burada indiyə kimi görünməyən bir maddə nəzərdə tutulur. Yəni, bu konstitusiya əlavə olunacaq və bu əlavə sizə deyim ki, bizim apardığımız araştırmalara göre dünyanın hiçbir ülkesinde bile yani gayrimüayyen madde konstitüsyalarda yoktu. Burada mesela şu elavenin biri ondan ibarettir ki mülkiyet hukukları sosyal öhdəliyə sebep olur. Tesevvür edin de indi bu burada nese başa düşülen bir anlaşılan bir ifade ben başa düşmedim. Size deyim, ben bir neçə bu sahayla bağlı kifayet kadar bilgisi olan hüquqşünaslarını da söhbət etmişim. Onlar da demək olar ki, bu deməli, ifadənin nə məqsədindən deməli, konstitusiya əlavə edilməsini anlaya bilmirlər, başa düşə bilmirlər. Bunu adi kəndlilər, deyək ki, adi insanlar heç cür başa düşə bilməyəcəklər. Burada deməli, əgər söhbət sosial öhdəlikdən gedirsə, yalnız hakimiyyətin sosial öhdəliyi ola bilər. Digər deyək ki, komersiya ilə məşğul olan şirkətlər mi deyim, sonra mülkiyyətçilər mi deyim, istehsalçılar mı deyim, ticarətlə məşğul olan sahibkarlar mı deyim, bunların sosial öhdəlikləri yoxdur. Və heç bir sistemdə, quruluşda belə hal mövcud deyil. İndi bizim konstitusiyaya bu əlavə olacaq. Burada məqsəd nədir? Birincisi onu deyim ki, yəqin indi yaxın keçmişi siz də xatırlayırsınız. Azərbaycanda Sovet deməli, təsarifat sistemi mövcud idi. Kənd təsarifatında, kənddə. Və 2005 kolxoz və savxoz var idi. Bunlar hamısı əksəriyyəti, bir safxozu çıxma, kolxozu çıxmaq şərti ilə digərlərin hamısı demək olar ki, dağıldı. Və istehsal vasitələri, deyək ki, məmurlar tərəfindən kəndlilərə satıldı. Yalnız torpaq pay edildi pulsuz olaraq kəndlilərə. Və bu torpaqlar elə paylandı ki, bu torpaqlardan, deyək ki, fərdi qaydada istifadə etmək qeyri-mümkün oldu. Bunu dəfələrlə demişim, təsəvvür edin, elə pay torpağı verilib ki, 60 cm eni var, bu qədər. Bəli. 700 metr uzunluğu var. Yəni, həmin sahədə, bəli, həmin sahədə nə ilə isə məşğul olmaq qeyri-mümkündür. Hətta addımlamaq belə düzgün o sahə ilə bir tərəfdən digər tərəfə bu mümkün deyil. Hər halda bir çaşıb digər tərəfə də bir ayaq düşəcək. Bu da digərinin təsərrüfatına demək olar ki, ziyan vuracaq. Yəni, belə olan halda müstəqil şəkildə istehsal da məşğul olub, hər hansı məhsul istehsal etmək, bu qeyri-mümkündür. Yalnız cəm şəkildə, yəni digər təsərrüfat sahiblərinlə birgə, deyək ki, o pay torpağı almış, kəndlilərdən birgə istehsalda məşğul olmaq olar, bunu da təşkil edə bilmədilər. Yəni, bir təsarifat sistemi dağıdıldı, yeni təsarifat sistemi yaradılmalıydı, yaradılmadı. Demək olar ki, kənd təsarifatında dağınıqlıq, pərakəndəlik mövcuddur. Və bu, Sovet sistemi dağılandan sonra, Sovet təsarifat sistemi dağılandan sonra nə etmək lazım idi? Əlbəttə, əgər Azərbaycan bazar iqtisadiyyatına keçirdisə, deməli, hökumət aqrar siyasəti müəyyən etməli idi. Aqrar siyasət nədən ibarətdir? Aqrar siyasət deməli, qanunların qəbul edilməsi, hazırlanıb qəbul edilməsi və müəyyən, deyək ki, o sahənin inkişafından bağlı proqramların hazırlanıb qəbul edilməsi, digər tərəfdən, deyək ki, stimullaşdırıcı tədbirlərin, həvəsləndirici tədbirlərin
həyata keçirilməsi vacib idi. Yəni, bu fərqli sistem fərqli qaydaları olur, qanunları olur. Ona uyğun olaraq, bazar iqtisadiyyatına uyğun olaraq, deməli, qaydalar müəyyən olunmalı idi. Və o qaydalara uyğun da, deməli, fermerlər, kəndlilər hərəkət etməli idi, bu sahə inkişaf etməli idi. Ən vacibi odur ki, deməli, o qəbul olunan qaydalarda mütləq rəqabət mühiti nəzərə alınmalı idi. İnhisarçılığa yol verilməməsi nəzərə alınmalı idi. Yəni, elə mühit yaradılmalı idi ki, kəndlilər istehsalla məşğul ola bilsin, istehsal etdikləri məhsulu bazara çıxara bilsin. Hökumət də deyək ki, o apardığı siyasətlə kəndlilərin bəzi problemlərini həlli istiqamətində müəyyən addımlar atsınlar. Yəni, bu ümumilikdə həm bazar iqtisadiyyatına uyğun, müasir devrin tələbinə uyğun bu sahəni inkişaf etdirə bilərdi. Bir, deyək ki, nailiyyət bu sahədə əldə etmək mümkün olardı. Ancaq bunların hamısı edilmədi. Demək olar ki, siyasət, aparılan siyasət formal xarakter daşıdı. Qanunlar digər ölkələrdən gətirildi, tərcümə olundu, bizim reallığa uyğun olmadı. Hətta o qanunlara belə əməl olunmadı ona görə ki, məhkəmə sistemi müstəqil deyil. Yəni, belə olan halda qanunlara da əməl olunmur və cavabdeh şəxslər də olmur. Rəqabət mühiti yaranmadı və ölkədə get-gedə inhisarçılıq, ondan sonra deyək ki, bazar keçdi müəyyən qüvvələrin əlinə, hətta bəzi sahələr biz sizinlə müzakirə etmişik, böyük istehsal sahələri də keçdi oliqarxların əlinə. 870 min ailə hansı ki pay torpağı almışdı, onlar özlərini bu mühitdə sanki deyək ki, belə tək hiss etdilər, köməksiz hiss etdilər və onlar bu sahənin əldə etdikləri torpaqdan səmərəli istifadə etməkdə, ondan sonra istehsal etdikləri məhsulun satışında problemlərlə qarşılaşdılar. İstehsal vasitələrinin əldə olunmasında texnikadır, texnoloji avadanlıqlardır, xüsusən suya olan tələbatları bunların ödənilmədi. Və digər istehsal vasitələrindən də bağlı gübrəyə olan ehtiyac hələ də ödənilmədi. Hələ də bizim ölkədə tələb olunan gübrənin təxminən 10%-ə qədəri verilir. Halbuki, əgər gübrə qaydasında verilmirsə, torpaqda deqradasiya prosesi gedir və orada məhsuldarlıq get-gedə aşağı düşür. Ümumiyyətlə, demək olar ki, kənd təsərrüfatına hər hansı bir ciddi dəstək göstərilmədi. Bəli, bu sahəyə subsidiyalar ayrıldı, böyük maliyyə vəsaitləri ayrıldı. Deyək ki, hətta toxumçuluğun inkişafına belə böyük həcmdə maliyyə resursları ayrıldı. Ondan sonra texnikaların gətirilməsi, texnoloji avadanlıqların gətirilməsi, bəli, böyük maliyyə resursları ayrıldı. Ancaq nə baş verildi? Bu maliyyə resurslarının bir qismi elə həmin məmurlar tərəfindən mənimsənildi. Yəqin xatırlayırsınız, 2-3 il bundan qabaq elə ölkə başçısı İlham Əliyev də müşavirədə qeyd etdi ki, bu sahəyə ayrılan subsidiyalar yerlərdə məmurlar tərəfindən mənimsənilir. Və sizə deyim, elə texnika gətirildi ki, o texnika zamanın tələbinə cavab vermədi. Və Azərbaycanın o real, deyək ki, o tələbi nəzərə alınmadı. Hansı regionda, hansı texnikadan istifadə etmək olar? Hətta çəltik üçün nəzərdə tutulan, yəni düyü istehsalı üçün nəzərdə tutulan kombayn gətirildi və həmin kombayndan buğda biçinində istifadə edildi və o kombaynlar o buğdanın əmtəə görünüşünü körladı, sonra o kombaynlar sıradan çıxdı. Yəni, bütün bunların hamısı devlət hesabına əldə olunan texnika idi və çox təəssüflər ki, deməli, bu sahə ilə bağlı olanlar ya bilərəkdən, ya bilməzdən bu sahənin nəinki inkişafına əksinə, heç olmasa öz başına bıraxsalar, bu sahə daha yaxşı inkişaf edərdi. Nəinki bunlar, deyək ki, müəyyən tədbirlər həyata keçirməklə bu sahənin inkişafının qarşısını aldılar. İndi nə baş verir? İndi son 3 ildə, demək olar ki, Kənd Təsərrüfatı Nazirliyi, dövlət məmurları tez-tez vurguluyur ki, bəs deməzsinizmi, istifadəsiz torpaqlar var. Sonra biz sübut elədik ki, xeyr, elə deyil.
torpaqların Dövlət Statistika Komitəsinin məlumatını əldə edin, özünüz verdiyiniz statistikaya diqqət yetirin və sizin statistikada görülür ki, ölkədə mövcud olan 1 milyon 800 min hektarın, o 188 min işğal altında olan torpağı çıxmaq şərti ilə qalan hamısında istehsal da məşğul. Yəni 1 milyon hektarında taxıl əkinlə məşğuldular, sonra orada 400 min hektarı da yem bitkilərinin istehsalına məşğuldular. Digərində də orada texniki bitkilərdir, tərəvəz bitkilərdir, kartofdur. Yəni bütün ərazidə istehsal da məşğuldur. Bəs nəyi əsas gətirirlər bunlar? Nəyə əsaslanırlar? Deyirlər ki, yox, kəndlilər torpaqdan səmərəli istifadə edə bilmir. Aha. Yaxşı, səmərəli istifadə edə bilmir, siz də kömək etmişsiniz. Siz də bu sahəyə deyək ki, hansı dəstək lazımdır, onu həyata keçirmişsiniz. Kəndli də qalıb öz başına. Onu marifləndirmək lazımdır, marifləndirmirsiniz. Onu həvəsləndirmək lazımdır, həvəsləndirmirsiniz. Onun deyək ki, o istehsal vasitələrinə olan ehtiyacını ödəmək lazımdır, ödəmirsiniz. Buraxmışsınız başlı başına, indi də deyirsiniz ki, o torpaqdan səmərəli istifadə edə bilmir. Bunlar son bir neçə ildə yolunu axtarırlar ki, bu kəndliləri necə bunlar, deyək ki, suçlandırsın və onu qanunla əsaslandırsınlar və onların əllərində olan torpaqları hər hansı bir formada əllərindən alsınlar. İndi bir deməli, məsələni də sizə xatırladım. Yəqin yadınızdadır, bir müddət əvvəl yumurta istehsalçılarına çox ciddi irad tutdular ki, siz istehsal etdiyiniz yumurtanın satışı zamanı su istifadəyə yol verirsiniz, süni qiymət artımı yaradırsınız və baha satırsınız. Və bunlara qarşı cinayət işi qaldırıldı. Yəqin xatırlayırsınız, biz onu müzakirə etdik də və dedik ki, burada qanunu əsas yoxdur. Buna görə ki, yumurta istehsalçıları bilir, onların məhsulu neçəyə başa gəlir. Onlar müəyyən edir, nə qədər bu sahədən gəlir, əldə edə bilərlər və onlar müəyyənləşdirir, neçəyə bu yumurtanı satsalar, onlar zərərə məruz qalmazlar. Dövlətin müdaxiləsi bu yol verilməzdir. İndi bunlar nə edirlər? İndi bunlar... Amma xeyri də oldu, yəni ən azından yumurtanın qiyməti qalmadı və bugünə qədər də yəni, o dərəcədə də qalmayıb və insanlar... Sizə deyin, biz səsləndirdik elə sizin verilişdə ki, hansı yolla bunun qiymət artımının qarşısını almaq olardı. Yəni, imkan yaratmaq lazım idi ki, ölkə yumurta idxal olunsun və bilirsiniz ki, indi ölkəyə çoxlu həcmdə yumurta idxal olunur və bu idxal da qiymət artımının qarşısını alıb. Yəni, burada bilirsiniz, inhisarı ola bilsin, indi bizim sizinlə birlikdə o veriliş, ona kifayət qədər çoxlu sayda adamlar baxmışdı, o çatıb lazım adamlara, onlar da tədbir görüblər ki, çıxış yolu kimi, yeganə yolu budur ki, təbii. Nə xoş bizə. Təbii. Deməli, onun yolu budur. Heç olmasa bu sahədən, yəni bu yumurta ilə bağlı dəfələrlə müşavirə olunub, dəfələrlə bu problem səsləndirilib. Heç olmasa buna son qoymaq üçün yumurtadan, yumurta idxalından inhisar götürülsün. O gəlsin ucuz yumurta və daxildə də belə olan halda rəqabət mühiti yaranır, daxili istehsalçılar da çalışır ki, qiyməti qaldırmasınlar, qaldıranda onların yumurtası artıq tələb olunmayacaq. Yəni, bütün bunlar əlbəttə belə nizamlanır. İndi bunlar deməli, bu təklifi verməklə hansı məqsədi güdürlər? Birincisi, dediyim kimi, deməli, mülkiyyət hüquqları sosial öhdəlik, öhdəliyə səbəb olur ifadəsi. Bəli, layihədə bu cür yazılır. Bəli, bu anlaşılan deyil, bu birincisi bu. İkincisi, bunlar bunu bilərəkdən bu formada ifadə edirlər ki, bunlar belə hesab edirlər ki, anlaşılmasa daha yaxşıdır. Referenduma gəlib, səs verən, heç bilməyəcək orada nə yazılıb, məqsəd nədir, sonradan ancaq bunun qanunu bazası yaradılacaq. Sonra nə baş verəcək? Deməli, burada sosial öhdəlik dediyim kimi, bu yalnız dövlətə aiddir. Xüsusi mülkiyyətə bunun aidiyyatı yoxdur, ola da bilməz. Dünyanın heç bir ölkəsində belə hal yoxdur. İndi bunlar nə etmək istəyir? Bunlar əsas gətirəcək ki, kəndliyə pay torpağını dövlət verir. Və kəndli pay torpağı almaqla
öz üzərinə sosial öhdəlik götürür. O, ərzaq təhlükəsizliyinin təminatında iştirakçıdır. Deməli, bunu bir növ kəndlilərin üzərinə qoymaq. Bəli, bu yükü, devlet öz üzərində olan yükü götürüb kəndlinin üzərinə qoyur. Çox asanlıqla, bunu qanunla, konstitusiyadan sonra da qanunda, maddələrdə bu öz yerini tapacaq. Deməli, sonra nə baş verəcək? Məsəl üçün, kəndli, deyək ki, bir il istehsalda məşğul ola bilmədi. Maliyyə imkanı olmadı və yaxud da digər səbəblərdən istehsalda məşğul olmadı. Ona irad tutacaqlar ki, siz torpaqdan səmərəli istifadə edə bilmirsiniz. Torpağı verməlisiniz bizə. Biz kimdə deyirik ona. Və yaxud da kəndli istehsal zamanı, deyək ki, aqrotexniki qaydalara müəyyən səbəblərdən əməl etmədi və yaxşı nəticə əldə edə bilmədi. Məhsuldarlıq aşağı oldu. Kəndliyə deyəcəklər ki, sən torpaqdan səmərəli istifadə edə bilmirsən. Filan təsərrüfatda hər hektardan məsəl üçün 40 sentiner taxıl götürüblər, səndə 15 sentiner alınıb, ona görə də sən səmərəli istifadə edə bilmədiyin üçün torpağı verməlisən bizə. Amma bu kəndlini çörəyindən əlindən almaq demək, tamamilə, eyni zamanda da yerlərdə inqisarlaşma yaratmaq demək. Tamamilə doğru. Digər tərəfdən, məsəl üçün, kəndli istehsalda məşğul oldu, və müəyyən səbəblərdən onun istehsal etdiyi məhsulun maya dəyəri yüksək oldu. Məsəl üçün, bizdə belə hallar var. Cəlilabadda kartof başa gəlir təxminən 15 qəpiyə bir kiloqramı, Gədəbəydə elə illər var ki, 45 qəpiyə başa gəlir. İndi bunla, burada sosial ədaləti necə müəyyən etmək olar? Kəndliyə deyəcəklər ki, sən istehsal etdiyi məhsulu satmalısa, hökumət, devlet yarattığı tedarik teşkilatına, mesela üçün kartofu 8 qəpikdir. Kentli de artık irad tutabilmez ki, onun istehsal ettiği məhsulun maya değeri 18 qəpiyə veya 20 qəpiyə veya da 45 qəpiyə başa gelip, belə olan halda ona irad tutacaklar ki, o sosial ədaləti pozur, o ikinci maddə ki, sosial ədalət, yəni orada ifadəsi işlənilir, digər maddə nəzərdə tutur. O sosial ədaləti pozur və pozub ona görə ki, o yenə torpaqdan səmərəli istifadə edə bilmir, torpaqdan səmərəli istifadə edə bilmədiyi üçün məhsuldarlıq az olub, məhsulun maya dəyəri yüksək olub, və deməli, kəndli çalışır ki, baha qiymətə satsın. Bu da sosial ədaləti demək olar ki, uyğun deyil. Yəni, pozur. Və bunu da əsas gətirir, kəndlinin deməli, əlindən torpağı ala bilərlər. Əslində, çox yaxşı olar ki, Bakman, bu konstitusiya layihəsini, yəni yeni layihəni, bu düzəlişləri hazırlayanlar özləri bu sosial ədalət, sosial öhdəlik hissəsində nə demək istədiklərinin haqqda bu xalqa bir açıqlama versəydilər, çox yaxşı olardı və belə anlaşılmazlıqlar da yaranmazdı ortalıqda. Amma belə versiyalar da var ki, Bakman, bu həmin bu yəni, torpaq hissəsi ilə bağlı o nəzərdə tutulan dəyişikliklərdə bu ki, dövlət özü üçün istifadə etmək istəyirdikdə bu torpağa, misal üçün, hansısa bir önəmli strateji, bir obyektlərin tikintisi üçün və yaxud da hansısa bir xətlərin çəkilişi üçün, misal üçün, Bakı-Oğuz-Qəbələ xətlərinin çəkilişində çox böyük problemlər ortaya çıxmışdır. Çünki insanların öz torpaqlarından keçməliydi həminsə və onlar da narazılıqla qarşılanmışdı və hətta bugünə qədər o narazılığın səs-sədası da gəlir, hətta yəni, bir çoxları hələ də kompensasiya almadıqlarını iddia edirlər. Bu məsələlərə əvvəlcədən son qoymaqdan ötürü bu düzəlişlərə yer verilir. Yəni, belə fikirlər də var. Bu fikirlər necə qarşılayırsınız? Bizimiz, ümumiyyətlə, deməli, sivil qaydalar var. Belə olan halda, istənilən halda, yəni bu qanundan istifadə edib sonra, belə irad tutmaq olar ki, kimsə mağaza tikib torpağın üstündə və onun da sosial öhdəliyi var. O da məhsulu baha sata bilməz. Yəni, indi kiminsə, deyək ki, haradasa ev tikib və ona irad tutacaqlar ki, sənin mülkün bizə, deyək ki, ucuz qiymətə
biz istəyirik onu alaq. Ona görə ki, qanun var, qayda var, o qanuna qayda uyğun olaraq biz heç pul da vermədən sizin bu torpaq sahəni alıb, onu dövlət məqsədi üçün istifadə edə bilərik. Bilirsiniz, qayda qanunlar iri olmalıdır ki, orada o hədd müəyyən olunmalıdır. Belə qanunlar o, bir növ sonradan ciddi narazılıq yarada biləcək. Bu o demək deyil ki, bunlar indiyə kimi yaranan o narazılığın qarşısını almaq üçün bunu edirlər. Bu daha böyük narazılıq yaradacaq. Ona görə ki, o dediyim kimi, o maddə imkan verəcək, bütün sahələrdə onu tətbiq etsinlər. Hətta ticarət obyektlərində. Çörəyi, məsəl üçün, ticarət obyektlərində yarım kilogramda satılır 30 qəpiyə və yaxud da 40 qəpiyə. Gəlib irad tuta bilərlər ki, sizin sosial öhdəlik var. Sizin mağazanın altındakı torpaq devlətin torpağıdır. Və bu, sizə bu sosial öhdəliyə şərik olmaq, yəni bir növ məcburiyyətində qoyub, məsul edib. Ona görə də siz çörəyi baha sata bilməsiniz. Bilirsiniz, elə konstitusiyada onu qeyd edə bilərdilər. Məsəl üçün, devlət əhəmiyyətli torpaqların alqısında bu maddə əlavə olunur. Yəni, bunu indi əlbəttə əsas gətirə bilərlər ki, burada nəzərdə tutulub ki, dövlət məqsədi ilə alınan torpaqlar, ancaq son 3 ildə hökumət məmurlarının məhz əkin sahələri ilə bağlı, istifadə olunan torpaqların səmərəsiz istifadəsi ilə bağlı, tez-tez müşavirələrdə, yığıncaqlarda və tədbirlərdə məhz o torpaqların problemli olduğunu səsləndirməsi. Bu, ondan xəbər verir ki, bunların məqsədi daha çox, məhz dediyim kimi, o əkin torpaqlarının müəyyən adamların əlinə keçirməsində bir vasitəçi rolunu oynamaqdır. Və bilirsiniz ki, siz, biz bunu kifayət qədər deymişik, artıq ölkədə elə məmurlar var ki, onların 30 min hektar əkin sahəsi var. Təsəvvür edin, bir rayonun ərazisi qədər, bir məmurun əkin sahəsi. Bax, elə məhz gəldik, çıxdıq bir məsələndir üstünə. Çünki versiyalardan biri də budur ki, hökumət həmin o ələ keçirtmələrin, sui-istifadələrin qarşısını almaqdan ötürü bu maddələri də konstitusiya dəyişikliklərə salıb. Ki, bilirsiniz, Bakıda hazırda ən böyük problemlərdən biri çimərliklər hissəsinin hasar alınmasıdır. Ki, bunu da daha çox edən məmurlardır və onlar zəbd edirlər həmin ərazilər və insanlara yer qalınır. Və yaxud özünüz dediniz ki, ən böyük əkin sahələri bu dəqiqə məmurlardadır, kəndlilərin əlindən hansısa bir yollarla onları alıb, onları belə deyək, öz əllərinə keçirdirlər. Məhz bu düzəlişlərin də bunların qarşısını almaq üçün edildiyi versiyasında ortaya atanlar da var. Mən elə düşünmürəm, ona görə ki, son zamanlar biz apardığımız araşdırmalar göstərir ki, daha çox, deməli, hökumət daha çox imkan yaradır ki, məmur oliqarxlar, hətta devlətin torpağını, devlət torpaqlarını bunlar çox asanlıqla əldə edirlər. Baxın, kifayət qədər böyük həcmdə bizim 2 milyon 500 min hektar örüş sahəmiz var idi. Yəni, o örüş sahələrində kəndlilər, yəni heyvandarlıqla məşğul olan fermerlər, heyvandarlıqla məşğul olurlar və bu heyvanların da sayı kifayət qədər böyükdür. 8 milyon 500 min baş. İndi o örüş sahələri kəndlilərin əllərindən alınıb. Yəni o fermerlərin əllərindən alınıb və məmur oliqarxlar həmin örüş sahələrində deməli taxıl əkinlə məşğuldur. Və hətta bəzi sahələrdə bunu ölkədə bilməyən demək olar ki, hökumətdə məmur yoxdur. Hamı bilir, hamı gözəl bilir və buna bilərəkdən şərait yaradırlar. Bunun üçün konstitusiya maddəsinə ehtiyac yoxdur. Bunlar öz aralarında bunu həll edirlər. Yəni, aydın məsələdir ki, böyük həcmdə torpaq ərazisinin verilməsi üçün çox yuxarı instansiya ilə deməli, məsələ öz həllini tapır. Ona görə də indi nə edirlər? Hətta o örüş sahələrinin bəzilərini alıb 1-2 il orada taxıl əkəndən sonra orada demək olar ki, torpaqda olan qida maddələri tükəndikdən sonra qısa bir müddətdə o torpaqları atırlar və o torpaqlar artıq gərəksiz olur. Yəni bu örüş sahələri elədir ki, onlar xam torpaqlardır.
əvvəl 1-2 il yaxşı istifadə edib, oradan məhsul götürmək olur. Sonradan əgər ora gübrə verilmirsə, üzvü, mineral gübrə verilmirsə, hər hansı bir deyək ki, orada agrotexniki qaydaya əməl olaraq müəyyən melioratif işlər aparılmırsa, orada mütləq deməli, torpağın degradasiyası baş verir. Və belə olan halda onlar o torpağı atıb, indi digər əraziyə üz tuturlar. Yəni, mən hesab etmirəm ki, məhz konstitusiya bu maddələrin əlavə edilməsi indi imkan yaradacaq kiməsə, məmurlara, deyək ki, məmurlar ələ keçirmiş o torpaq əraziləri onların əllərindən alınsın. Əksinə, indi imkansız kəndlilər, hansı ki bugün, deməli, elə biz onu da deməliydik ki, nəyə görə kəndlilər bugün öz torpaqlarından səmərəli istifadə edə bilmirlər. Baxın, dediyim kimi, onlara ayrılan subsidiya müəyyən o məmurların əlinə keçdi və bu kəndlilərə ilk etapda aşağı faizlə kredit resursları vermək lazım idi. Hətta qonşu ölkələrlə bizdə müqayisə olunası deyil, Azərbaycanda ortalama devlətin verdiyi məlumata görə 28%-dir kənd təsarifatına ayrılan kreditlərin faiz dərəcəsi. Qonşu Ermənistanda, Gürcüstanda isə 2 dəfə aşağıdır, 14%-dir. Yəni 28% hələ bu, deyək ki, o şapqasız hesablanan kredit faizidir. Bu şapqasını da hesablayanda kifayət qədər yüksək olur və kənd təsarifatında da bilirsiniz ki, rentabillik ən yaxşı halda 20% olur. Belə olan halda yəni kəndlilər əlbəttə əllərində resurs olmadığı üçün, bunların kredit resursları bunlar üçün əlçatan olmadığı üçün bunlar öz təsarifatlarını inkişaf etdirə bilmirlər. Və bugün də məhz məmurların məqsədi odur ki, o torpaqları ki, kəndlilər bunları hesab edir ki, səmərəli ondan istifadə edə bilmirlər. O kəndlilərin əlindən o torpaq alınsın, oliqarxlara versin. Oliqarxların imkanı daha böyükdür. Onlar həm də büdcədən müəyyən həcmdə maliyyə resursu əldə edə bilirlər də, bilirsiniz. Yəni, ayrılan resursların bir hissəsi demək olar ki, onların təsarifat fəaliyyətləri üçün. Bəziləri güya toxumçuluqla məşğuldur. Əslində, ölkədə toxum istehsalına məşğul olan elə bir ciddi şirkət yoxdur. Subsidiya onlara ayrılır və subsidiya əkin üçün daha çox onlar əldə edir. Əgər 30 min hektar bir, deyək ki, oliqarxın torpaq ərazisi varsa, görün o nə qədər hər hektara təxminən 80-100 manat hesablasaq, görün nə qədər o maliyyə resursu əldə edə bilir. Təşəkkür edirəm, Vahid Bəy. Gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün qonağımız ekspert Vahid Bəy. Çox sağ olun. Biz konstitusiya əlavə ediləcək nəzərdə tutulan, yəni referendumdan sonra dəyişikliklərdə torpaq hissəsi barəsində danışırdıq və bilmək istəyirdik ki, sosial öhdəlik, sosial ədalət deyildikdə nələr nəzərdə tutulub. Vahid Bəy öz bildiyi qədər, öz imkanında olduğu qədər bunları izah etməyə çalışdı tamaşaçılarımıza. Amma bir daha xatırlatmaq istəyirəm ki, bu düzəlişləri hazırlayanlar xalqa bununla bağlı daha geniş açıqlamalar versələr, bir çox anlaşılmazlıqlar da aradan qaldırılmışlar. Aktual veriliş burada işini yekunlaşdırır, növbət görüşləri də sanmaqlar.